İslam ölkələri çərəsində İran qədər islama xəyanət eləyən ikinci bir ölkə təsəvvürləmək mümkün deyil. Dünyanın harasına gedirsənsə, cəlb Azərbaycanlılar səpələniblər bütün dünyaya. Hamsı İranı tərk eləyibl. E, yaşamaq hüquqlarının, yəni bir millətin yaşamaq hüququnu sən əlindən alanda o təlviç öz vətəni tərk eləyəcək. İran Azərbaycan xalqının vətənidir. Azərbaycanlıların tarixi vətənidir. İranda Azərbaycanlıların qurduğu dövlətlərin sayı hesabı yoxdur. Amma belə bir vəziyyətdə xalqın tarixini sən saxtalaşdırsan, xalqın ə, o siyasi mənli hüququnu bu qədər zəngin tarixi ə, potensialdan sonra əlindən alasan, bu artıq belə deyim ki, heç bir nə siyasi, nə mənəvi, nə əxlaqi bir prinsipə uyğun gəlmir.